Ben derdim ki bizim arazi bütünlüğümüz berpa edilmelidir. Ve derdim ki muharebe varyantı hiç vakit istisna olunmur. Ve neyinki değildi, bütün bu iller ərzində bütün gücümüzü seferber edip ülkemizi güçlendirirdik. Ordu kuruculuğunda güç topluyordu. Bu gücü demir yumruk formasına getirdik ve düşmenin belini kırdık. Biz bir neçə rayonu döyüş meydanında düşmandan azad ettik. Üç rayonu düşməni məcbur edərək qaytardıq və beləliklə Dağlı Qarabağ münaqişəsini həll etdik. Bu 44 gün ərzində bir gündə olmamışdır ki, parasada bir geriyə çəkin. Bir dəfə də bu müharibə bizim tariximizdə əbədi yaşayır. Bu müharibəni biz şəhərlərimizin canı, qanı bahasına, hərbçilərimizin ticarəti hesabına qazanmışıq. Biz hər şeyi vaxtında etdik. Hər şey vaxtında. Torpaqlarımızı vaxtında azad etdik. Və müharibəni vaxtında dayandırdıq və tarixi zəfərə çatdıq. Cəbrayıl bizimdir. Füzuli bizimdir. Zəngilan bizimdir. Qubadlı bizimdir. Ağdam bizimdir. Kəlbəcər bizimdir. Laçin bizimdir. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycan. Eşk olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan.